Şərqdə ilk demokratik dövlət, ilk azad parlament, paytaxtda ilk Bakı bonu adlı pul vahidi. Bu ilklər 103 il əvvəl Azərbaycanın tarixinə qızıl hərflərlə yazıldı. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cumhuriyyətinin əsasının qoyulması və Tiflisdə istiqlal bəyannaməsinin qəbul edilməsi ilə ölkənin həyatında yeni bir səhifə açıldı. Cəmi 23 ay yaşayan dövlət qısa zaman kəsiyində 350 ilkə imza atdı. Bu ilklər müsəlman şərqində cumhuriyyətin yaranması ilə başladı. Xalq cumhuriyyətinin bu xidmətlərini ümummilli lider Heydər Əliyev də yüksək qiymətləndirirdi. Təsadüfi deyil ki, cumhuriyyətin yaranmasının 80 illiyi də məhz Ulu Öndərin rəhbərliyi ilə ilk dəfə dövlət səviyyəsində qeyd olundu. Həmin ildə kitabların, əsərlərin nəşr edilməsi nəzərdə tutulurdu və həmin sərəncamla Cumhuriyyət parlamentinin sənədləri, stenoqramları nəşr olundu. Cumhuriyyət tarixinə sistemli yanaşma bilavasitə o sərəncamdan sonra oldu. Yenə 80 illiyi ilə bağlı ayrıca bir Ulu Öndər Heydər Əliyev Cumhuriyyət tarixini Azərbaycanın tarixinin ən şərəfli səhifələrindən biri adlandırdı. Cumhuriyyət xadimlərinin xatirəsinin əbədiləşdirilməsindən ötürü Heydər Əliyevin 2003-cü ilin fevral ayında sərəncamlı oldu. Cumhuriyyət abidəsinin ucaldılması haqqında. Həmin abidə İstiqlaliyyət küçəsində inşa edildi. Xalq Cumhuriyyəti dövründə yaranan Azərbaycanın üç rəngli bayrağı uzun illərdən sonra Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sesiyasında qaldırıldı və Muxtar Respublikanın dövlət bayrağı kimi rəsmiləşdirildi. Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı qəbul olundu. Eseri mövzu dolu olan müstəqil bir dövlətin bayrağı qəbul edildi və Naxçıvan indiki müstəqil dövlətimizin təməllərinin rəsmi şəkildə atıldığı yer oldu. Azərbaycan Ali Sovetinin sessiya iclaslarında Heydər Əliyev çıxış eləyəndə söyləyir, mən Naxçıvan deputatları və cəmaatı adından bildirirəm ki, Azərbaycanın yolu müstəqillikdədir, bəsdir, 70 il biz boyunduruqda yaşadıq, biz müstəqil olmalıyıq. O bu fikirləri söyləyəndə hələ SSRİ də var idi, Komünist Partiyası da, Komünist Sistemi də, Sovet Sistemi də var idi. Sonra Azərbaycan SSRİ Ali Soveti qarşısında üç rəngli bayrağın Azərbaycanın rəsmi dövlət rəmzi kimi tanınması haqqında vəsadət qaldırıldı. Bununla da Ulu Öndərin rəhbərliyi ilə yenicə müstəqillik əldə edən dövlətin səmalarında öz müstəqil bayrağı dalğalandı. 103 il yol gələn Xalq Cumhuriyyətinin qoyduğu ənənələr bütün dövrlərdə davam etdirilib. Cumhuriyyətimizin yadigarı olan üç rəngli bayraq bugün Qarabağda, Şuşada dalğalanır. Azərbaycan Prezidenti İlham Əliyevin hər səfərlərində Azərbaycan bayrağını fəxrlə göylərə ucaltması, dövlət himnimizin müəllifi Üzeyir Hacıbəyovun güllələnmiş büstünü Şuşaya qaytarması, Ali Baş Komandanın dövlətçilik ənənələrinə verdiyi dəyərin bariz nümunəsidir. Qollarından 70 illik zəncirləri qıran Azərbaycan, 30 illik Qarabağ həsrətinə də son qoydu. Bugün biz 103 yaşlı Cumhuriyyət tariximizi qalib ölkə kimi qeyd edirik.